Ötən şənbə günü Bolnişi Munisipalitetinin Mamxuti Saraçlı kəndində Aşıq Hüseyin Saraçlının anım günü keçirilib. Ustadın bu anım günü hər il ənənəvi olaraq aprelin ikinci şənbə günündə keçirilir. Bu anım günü artıq 27-ci ildir ki, keçirilir. Başqa-başqa yerlərdən gələnlər bir qayda olaraq kənd qəbristanlığında Ustad Aşıq Hüseyin Saraçlının qəbrini ziyarət etmişlər. Sonra onun kəndin mərkəzində qoyulmuş büstü önündə Gülşən Birləşmiş Aşıqlar İttifaqının sədri Xəlil Hüseynov, Borçalı şair və yazıçıları, ictimaiyyət nümayəndələri və kənd deputatı çıxış edərək görkəmli Borçalı aşığı ilə bağlı xatirələrini söyləyiblər. Borçalı aşıqlarından Aşıq Alı Fahralı, Ustadın son beşik şəhirdi olan Murad Kövrək, Aşıq Neymət Hüseynov, Aşıq Şahid Qeysarov, Aşıq Ayaz İncəli, Aşıq Məsim, Aşıq Samir Qoçulu və başqaları aşıq mahnıları ilə Ustad sənətkar Aşıq Hüseyin sanatçılığını yad ediblər. Tədbirdə saz sevənlər, Tiflisdən, Bakıdan, Marinoli'dən, bölgənin başqa-başqa yerlərindən gələn ziyalılar, jurnalistlər, gənclər və ictimaiyyət nümayəndələri, eləcə də yerli sakinlər, kəndin ziyalıları iştirak ediblər. Günkü gün bu tədbir rəhməti Aşıq Hüseyin sanatçı ilə bağlı bir tədbirdir. Bu tədbir bizə Allah rəhmət eləsin Süleyman Süleymanovdan qalıbdır. Aşıq ölümündən sonra həmişə qeyd olunub ki, həm hər aprel ayının ikinci həftəsində anım günü keçirsin. Odur ki, bu minvalla biz bütün borçalı ziyalıları, bütün borçalı ağsaqqalları, səs sevənlər, aşıq sevənlər, söz sevənlər, hamısı bura toplaşırdı. Mən bu tədbiri hər bir yerdə, hər bir kənddə də keçirilə bilər. Ancaq Aşıq Hüseynin öz evində, öz büstünün qarşısında keçirmək bu çox məqsədə uyğundur.